Evdən yenicə çıxıb elə bir şəhərə gedib çıxırdım. Təzəcə çıxmışdım o anda baş verdi. Bir anlığa o səs bir güclü bir udar idi. Gəldi səsi eşitdim da ondan sonra nə olub necə olub özündə olmamışam. Götürüb apardılar balnisiyazadı, heç sənə xəbərim olmayıbdı. Gecələr yata bilmirəm. Bizim ağırlarım baş verib oyanır. Çox danışa bilmirəm, nəfəsim gəlmir, çox danışa bilmirəm. Çox təəccübləndim. Çox yəni mən belə də bir valideyn kimi əlim üzmüşdüm ki, yəni salamat olmaz bu hadisə, bu maşın bu halına düşübsə, salamat olmaz. Amma şükürlər olsun Allaha, yəni həkimlərin sayəsində, Allahın sayəsində salamat qalıb. Başqa adam olsaydı, ona inanmıram sağ çıxardı. Çünki bu ehtiyat oturacaqda gördüyünüz kimi, yəni o trağızcanın içindəki o dəmirlər hamısını parçalayıb çıxardıqda qəlpələr. Şükürlər olsun ki, yəni yanında qeyri bir şəxs olmuyor. Olsa, inanmıram ki, orada salamat adam çıxar. Mən Ağdamı görməmişəm, ümumiyyətcə öz kəndimi görməmişəm. Bu mənim üçün bir sevinci, bir qürurdur, hissdir, nə bilim, mən onu görmək istəyərəm, öz torpağımı. Nə bilim, mən onu torpaqdan öpəcəm, mən bu qədər sevinciyəm ki, mən sözü danışa bilmirəm, o qədər sevinciyəm ki, böyle tutamayam. Mən 52 ildir pedagoji iş stajı olan bir müəlliməyəm. Yəni təməlimi burada qoymuşam. Füzuli şəhərindən adam olmuşam. Bu gün də evimin qarşısında durduğuma görə Füzuli şəhər sakini kimi özümü bilmirəm, xoşbəxt mi deyim, hiss edirəm, həyəcanlı mı deyim, bilmirəm ki, ifadə edə bilmirəm.